Vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Mən sizi Masazır qəsəbəsində şəxsi yaşam məqsədi üçün tikilmiş marşruta, məktəbə çox yaxın məsafədə evə qədər yolu asfalt olan şəxsi ev təqdim edirəm. Evimiz 3 otaqdan ibarətdir. Geniş qonaq otağı var. Qonaq otağından başlamışıq çəkilişimizi. Tam təmirli evdir. Səliqəli evdir. Burada yerləşir evin yataq otağı, uşaq yataq otağıdır. Otaqlar çox genişdir, hörmətli izləyicilərimiz. Adətən belə evlər ancaq şəxsi evlər olur ki, kvadratı böyük tikirlər. Burada yerləşir evin yataq otağı. Yataq otağı da genişdir, hörmətli izləyicilərimiz. Burada yerləşir evin mətbəxi. Mətbəx genişdir. Mətbəx mebeli qalacaq. İndi isə keçib sizi evin həyəti ilə tanış edim. Wi-Fi-na qədər var. Belə bir navəsi var ki, yağış yağan aylarda ayaqqabılar islanmasın. Belə bir xudmani həyəti var. Düz maşın girməsə də yetəri qədər həyəti var. Burada yerləşir evin sanitar qovşağı. Bu tualeti və bura isə hamamı. Belə desək dədə-baba evidir. Yaxşı evdir, möhkəm tikilidir. Sənədi isə eskiz layihə, bələdiyyə sənədidir. Qaz, su, işıq kəsiləcək ada. Qiymət 46 min AZN deyilir. Real müştəriyə endirimimiz olacaq. Sağ olun, inşallah görüşərik.